ümid ağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, zinətdir. Susmayan vicdandır, coşan qeyrətdir. Axı, axı şəhidlərin yeri cənnətdir. Ona yas saxlama, ona yas saxlama şəhid anası. Sevgini şəhidin yaşına bağla. Ümidi Kəbənin daşına bağla. Üç rəngli bayrağı başına bağla. Sən qara bağlama şəhid anası. Şəhid məzarları pirdir, ocaqdır. Vətən torpağında yanan çıraqdır. Şəhidlər ölməyib, şəhidlər ölməyib, diridir, sağdır. Nə olar ağlama şəhid anası. Vətənin uğruna çox su verib can. Onlardan biri də olubdur Nuran. O qorxmaz döyüşdən iqidər olub. Sarsılmaz hünərli cəngavər olub. Könülü qatılıb o döyüşlərə. Ürəklə atılıb o yürüşlərə. Söyləyib ey vətən, sən gecəyində qürurla durdun. Qubalı rayonunu edərkən azad. Vətən diribdir sənin kimi övlad. Sən cəzur şərəfli iqid olmuşsan. Sonda da şərəfli şəhid olmuşsan. Sən ata-ananın gözünün ağı. Hər iki bacının arxa dayağı. Evin tək oğluydun, yoxdu qardaşın. İndi qardaşısan hər bir vətəndaşın. Bugün şəhadətə yüksəlmişəm mən. Təki bölünməsin, qoy ana vətən. Ruhum sizinlədir, töküldür bədən. Qoymadım düşməni girsin yurduma. Fəxr elə oğlunla ağlama ana. Şəhidlik ən uca zirvədir inan. Bunu təsdiq edir müqəddəs Quran. Mənəm o əl çatmaz zirvədə duran. Cənnəti bəxş edib Rəbbim quluna. Fəxr elə oğlunla ağlama ana. Vətəni canımdan üstün bilmişəm. Xalqım tərəfindən mən sevilmişəm. Bir ölmüşəm, mindirilmişəm. Qəhrəman deyirlər sənin oğluna. Fəxr elə oğlunla ağlama ana. Xalqıma son sözüm budur nəhayət. Ailəmlə torpağım sizə əmanət. Tanrım şəhidinə veribdir qiymət. Üzü ağ gedirəm mən huzuruna. Fəxr elə oğlunla ağlama ana. Döyüş başlayarkən vətən çağırdım. Hava qara buludlu, yağış yağırdı. Ailənlə vidalaşıb getmək ağırdı. Getdi vətən uğrunda iqid şəhidlər. Geri çönüb baxanda atamı gördüm. Arxam cəsu atan anamı gördüm. Yatarkən yuxumda balamı gördüm. Görmədi balasın iqid şəhidlər. Düşməni məhv edib torpaq alanda. Aldığı torpağa canın qoyanlar. Günlərlə pusquda susuz qalanlar. Yararaq pusqunu məhv etdi şəhidlər. Torpaq həsrətindən çoxu qocaldı. Düşməni məhv edib Qarabağı aldıq. Şəhidlik zirvəsinə onlar ucaldı. Ucaldı zirvəyə iqid şəhidlər. Salam şəhid anası. Mən də sənin bir balam. Olmasan da qəhrəman. Şuşa Kəlbəcər alan. Sənin oğlun tapşırıb. Səni mənə yol aldı. Məhz onun sayəsində ordumun zəfər çaldı. Salam şəhid atası. Sən necə qürurlusan? Dağ boyda oğlun gedib, yenə də dik durmusan. Ağ ağ saçlarından nur saçılır nur ata. Həmişə qürurlu, hər zaman dik dur ata. Salam şəhid bacısı. Dağ gördün, dağ itirdin. Nur üzlü bir iqid, arxadayaq itirdin. İndi bütün iqidlər qardaşındır ay bacı. Sən şəhid bacısısan, sənə yoxdur tay bacı. Yoxluğun ağırdır, dözə bilmirik. Gedəndən göz yaşın axır silmirik. Sən vətən naminə ölən dayan, rönşad olsun şəhid dayan. Qısasın alındı, qələbə çaldı. Torpağı şərəfsi düşməndən aldı. Amma ki biz sənsiz dünyada qaldıq. Bayraqdan kəpən geyən dayan, rönşad olsun şəhid dayan.
buradayım. Thank you.
Gel kalk gel. Canı rahat. Mineşşeytanirracim Bismillahirrahmanirrahim Hamite sayılın enine bir azimin razihi fi muhtelifun Kella seyelemune sümme kella seyelemun Elem necelil erzel mehaden ve cibal evtaden ve hlenaküm ezvac وجعلنا نومكم سباتا وجعلنا ليل لباسا وجعلنا نار معاش وبنينا فوقكم سمعا شدادا وجعلنا سراجا وهاج وأنزلنا من المزرات ماء سجاج لنخرج به حما ونباتا وجنات الفاف İnne yevmel fesli kâne miqat yevme yunfakhu fi suri fetatun afvac. Thank you.